Neysen? Bah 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 bah. Gel görüm, gel görüm hadi. Geçen, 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 geçen. Ha. Yeri gelmişken çarşambanız mübarek. İnşallah düşerli olsun bütün Hemşe böyle giyin de öyle. herkes için. Hemşe böyle giyin. Necə bakar? Necə bakacaklar? Necə Dəbi sal, sən sal. Hemşe böyle giyin, dəbi sal. Gelin. Aslında bugün ben de onu müsahibə alırdılar. Orada söylədim ki, kaş elə olardı ki, təkcə Novruz bayramında yox. Eləcə belə. Yaxşı, çox sağ olun. Xüsusi günlərdə, bilmirəm, ürəksin. Ay maşallah, 1600 adam, ya, cəmat yatmayıb ki. Bugün axı çərşənbədir, çərşənbəniz mübarək, düşərli olsun. Hələ 2 dəqiqədən sonra çərşənbəniz. İnşallah videonu yerləşdirəndə hər hansı bir dua yazarsınız, bir arzu yazarsınız. Xüsusən İyi axşamlar, axşamınız xeyir. Dilənən diləklər, gəl, dualar, Fatimə də buradadır, hamısı, hər kəs burada. Hamısı, özünü də çək də. Məni, hələ yox, hələ sənə çəkirəm. Mən biraz özümə gəlim sonra. Yox, yox, hələ özümü çəkmirəm. Yox, sən yarışsan da belə. Yox da. Ver kameranı, mən özüm çəkəcəm. Yox, yox, yox. Gəl keç də, gecə olacaq. Saat 12-dir, gəl keç. Çərşənbə 1800 adam var canlıda. Ay balam, sən keç də. Sən məni deyirsən. Yox, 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 yox. Mən istəmirəm hələ. Sən keç sən işləri gör. Mən özüm çəkəcəm də. Narahat olma. Ver mənə, mən. Ay Allah, əla görsənərsən günay. Yaxşıdır. Kamera əsir ey onda. Gəl keşkinə sən. İrandan salamlar, Neftçalıdan salamlar. Onda belə gəl. Belə gəl. Hə, başım gicəl. Benim həmə başım gicəlləndi. Ver mənə kameranı, sən anlamırsın. Var. Gəldik, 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 gəldik. Burada hazırlıqlarımız var. İndi gəl. Aha. Şəmkirdən salamlar, hər yerdən salamlar. Nə iş görürsən? Bugün çərşənbə axşamında istəyirəm maraqlı və evdə olan məhsullardan. Aha. Yəni, baxın, masanın üstündə demək olar ki, çox az ərzaq var. Amma onunla belə mən sizin üçün çox maraqlı şirniyyat hazırlayacağım. Öncə bərəkətdən başlayaq. Mənə 350 qram. Allah sizi qorusun, çox sağ olun, təşəkkür. Bayan. İnşallah düşər. Bərdəmizdən salamlar var. Mən sizi sevirəm, seyir. 350 qram un lazım olacaq bizə. Hmm. Amma ələnmiş unu. 350 qram un. Hmm. Sən yazılanlardan oxu, mən bunu əliyənəm. Mesajımı oxuya bilərsən, oxuyuram. İzləyicilərlə bərabər eləyəcəm, ona görə. Bugün xüsusi hazırlaşmışam. Zavuş. Axşamına uyğun, milli geyimdəyəm sizin üçün. Qubadan salam söylürlər. Bizdən də Qubaya salamlar. Bakıda göz gözü görmür. Çox istəyirsən göstər bir. Duman deyir hər yer. Demək olar ki, heç yer görmür. Biz alıb göstərsin sizə. Bulut. Bunu çara görsənmir ki. Hala baxın. Ayrı bax, belə çıxanda hər yer görsənir. Bəndə heç yer görsənmir. Nə bişirirsiniz deyirlər günə? İndi hazırlayacağım çox asan, tez, həm də evdə olan məhsullardan hazırlanan bir maraqlı şirniyyat. 350 qram unu əliyirik. Mən bax 350 qram un ayrı qoymuşdum kənara. Ölçmüşdüm, indi ələdim, bitirdim. Əmircandan salamlar var, Maşdağadan salamlar var. Bakının bütün kəndlərindən salam var. Bu getdi. Bu bizə lazım deyil. Zav, burada hamısı İrandandı ki. Olsun da, nə olar İrandan olandı. Deməli, unumuz hazır. Aha. Bir dənə. Hə, bu vanildi, bu qabartma tozu. Deməli, bizə lazım olacaq un, qabartma tozu, qatıq. 150 qram. 150 qram qatığa bir çimdik duz qatıq birinci. Göytəpədə də dumanlıdır. Bir bu iskustvenli bitkidir. Bu? Bəli. Bəli. Təbii ki. Süynidir. Bir şimdi duz əlavə edirəm. Bayıldan salamlar var. Qabartma tozunu da qatığın içərisinə əlavə eləmək istəyirəm. Amma öncə şəkəri əlavə eləyəcəm. Deməli, qabartmaya nə nə qatacaq? 150 qram qatığa. Bu şəkər tozunu açın. Qatıq da qaba tökün. Görün, hazır yedim. Ramanadan salamlar, Parsabaddan salamlar. Hər
Geldim. Her şeyi canlı canlı sizin gözünüzün karşısında eləyirəm ki, siz de rahat baxasınız. Bugün yeri gelmişken final yağlarının duru yağlarından istifadə eləyəcəm. Baxın, final yağlarının duru yağından bizə 100 gram lazım olacaq. Demək, 2 xörək qaşığı şəkər tozu. Böyle bura eləyim, buradan götürüm. Deməli, 1 xörək qaşığı. Bu da 2 xörək qaşığı. Bu getdi qatığın içinə. Biraz qarışdıraq. Axşamınız xeyir, nə bişirirsiniz? Bilmirəm ki, nə hazırlayın. Şəkər, qabartma tozu, bir qutu, bir parça. Əlavə elədim. Qatığın içinə. Baxın, şişir içərisində. Soda da eləmək olar, əlavə eləyə bilərsiniz. Amma mən qabartma tozu elədim. Çərşənbəniz mübarək. Mübarək, mübarək. Ürəyiniz bir deyil. Ağzıma açırdım o sözlüyüm. Zahar oxudu. Kim idisə yazan. İnşallah düşərli olsun. Çərşənbəmiz. Sonra una əlavə eləyirik. Vanilimizi. İndi əlavə elədik. Nə bişirir xanım? Lənkəranın sevimlisi günahım. Can, mən də sevirəm lənkəranı. Elə darıxmışam lənkəranı. Ötürü inşallah gələcəm. Məncə resepti sonra yazarsan. Sən hamısını elə, sonra resepti yazarsan da. Qoy bunu bir dəyəli geçən qarışdır. O paltarla necə pişirirsən? Əslində, milli qeyimdə daha maraqlıdır məncə, hə? Siz də yatmamısınız, izləyirsiniz. Tez hazır olacaq, göstərəcəm. Az qaldı. Deməli, unu eləyibdir, qatığı neyse, qatığı içində, indi onların hamısını yazacaq. Final yağımızdakı mütləq bizlə bərabərdir. Finalın hər duru yağı lazım olacaq bu dəfə. Əsasən bu dəfə duru yağını hazırlayacaq. 100 gram duru yağı lazım olacaq. Bundan qatığı elədim, Orada 100 gramımız vardı. 100 gram. Ya, belə elədim ki, dəqiq olsun. İndi unun içərisində belə bir yer eləyir. Əllərinizə sağlıq. Dünya mallar kəndindən salamlar. Çərşənbəniz mübarək. Salamlar. Çərşənbəniz mübarək. Düşərli olsun inşallah. Bu şəkər tozu içində tamam itməlidir deyə. Bunu qarışdırıram qatıda. Baxın, görün necə şişdi. Axşamınız xeyir, Günay xanım. Axşamınız xeyir, gecəniz xeyir. Gecəniz xeyir, çərşənbəniz mübarək. Əlavə elədim bunu bura. Mən həmişə yazıram, sizi sevdiyimizi demirəm, ancaq oxumursunuz. Deyirəm, demirəm. Deyirəm, deyir yəqin ki, biz də sizi sevirik. Cümlənin gedişatının belə başa düşdüm. Hamısını əlavə elədim. Salamlayırlar, Xaçmazdan salamlar var. Bizdən də Xaçmaza. Bu boya, bu sara. Aha, gördünüz seçimi olduğu için de. Bunu da əlavə elədim və 100 gram final duru yağımızı da əlavə eləyirəm. Bax, bunu da əlavə eləyirəm. Üzərinə. Bunlar da hazır gördüyün kimi. Artık bizə böyle tam olsun. Hac Qabuldan salamlar var. Şəmkirdən Sakit Həkim salam söylüyor. Çox sağ olun Sakit Həkim. Bütün həkimlər. Alcabəddən o çərşənbəniz mübarək söylüyorlar. Allah rəyiniz olsun. Və bir də bizə bir yumurta lazım olacaq. Yumurtanı qurqurum. Gerək bayaqdan qoyaq bir kenara. Bakın görüm, pis yumurta deyir ki, böyle bir yaman tez qırılır. Köhnə deyil. Yox, qoxusu yoxdur. Bir dən bax səndə. Təzədir məncə. Üstünə isə tez qırıldı, yumuşaq. Yox, təzədir. Amma sarısı dağılmadı. Biraz çalıram. Görürsünüz, tez hazır olur. Hər şeyi elədim demək olar ki. İndi bir dənə qaldı xəmiri hazırlamaq. Müşubu Qabaqdan salamlar, Qəbələdən salamlar. Əlavə elədim. Dilara ilə Davud hanı bəs? Dilara yox, Dilavər. Dilavər. Hə, Meyləblin verilişin içindəkilər soruşurlar.
Dilara. Hə, fikrim ancaq qalıbdır verilişdək görəsən kimlər soruşlar. Bu arada onu söyleyeyim ki, finalın mətbəx yağlarından biz daha çox istifadə edirik. Amma bugün Cunay sizə məhz duru yağından istifadə edərək xəmir hazırlayır. Amma nə hazırlayır söyləmir də bizə. Necə gözəl belə bayramlara. Türklər demişkən sizə doyum olmaz. Təşəkkür edirik. Çox sağ olun. Günay bugün milli geyimdədir. Çərşənbəyə uyğun olaraq. Bəli, milli geyimdə istəyirəm sizin üçün qəşəng bir şirniyyat hazırlayım. Ona görə bugün xüsusi hazırlıq görmüşəm. Demək olar ki, hazırdır. Keçirik xəmirin hazırlanmasına. Forma verəcəyik. Çərşənbəniz mübarək. Xaçmazdan salamlar. Hoca Həsəndən salamlar. Hoca Həsən. Salamlar. Hoca Vən haradır? Hoca Vənddən. Hə. Beyləqandan salamlar. Kinarənin çolkasını düzəldin. Bugün Minnoşə görə çox pis olduq. Almaniyadan salamlar. Əleyküm salam. Və başlayırıq bunu belə-belə. Lapatamızı niyə götürmədik? Qarışdırmağa. Elə qaşıq yaxşıdır. Asta-asta belə-belə bunu bütün qarışdırmağa ki, hər tərəfi dəysin. Hiç elinizi bulamadım. Binəqədən salamlar. Bugün əsasən duru yağdan istifadə elədik. Finalın duru yağından. Və bax belə yağlardan. Mətbəx yağlarımızdakı hər zaman bizlə bərabərdir. Gördüyümüz kimi. Sumqayıtdan salamlar var. Resepti yazacağım əzizlərim videonun altına. Bax elə çərşənbə axşamıdır da. Evdə qonağınız gələr. Bilmirəm, övladlarınız üçün hazırlamaq istəyərsinizsə. O zaman bu resept göydən düşmə olacaq. Həm tez hazır olur, həm rahatdır, həm də evdə olan məhsullar. Bütün rayonlardan adını çəkdiniz, Aksu'dan başqa. Aksu'ya da salamlar. Aksu'ya da salamlar. Bizim gəlinimiz Aksu'dandır, Aksu'nu xüsusi sevirəm. Aksu'da bütün qızlarımız gözəl olurlar. Masoli'dən salamlar. Əleyküm salamlar. Sevirəm. Stuttgart'dan salamlar. Həmin belə olur, bax belə olur. Stuttgart'dan. Gördüyünüz kimi və çox da qarışdırmaq lazım deyil. Sadəcə, indi göstərəcəm, artıq dökəcəm kənara ki, orada azca yoğurum. Demək olar ki, hazırdır. Xəmirimiz. Nardaramdan salamlar. Ərdəbildən salamlar. Hazır. Hazır. Əlavə edirəm masanın üzərinə. Dilavər anamız başda olmaqla çərşənbəniz mübarək. Çox sağ olun. Parsabatdan salamlar. Gördüyünüz kimi belə bir alınır, qurur kimi. Sonra yüngül, heç yoğurmaq da lazım deyil, yüngül eləmək lazımdır. Bax, əlinizin altında hiss eləyəcəksiniz bunu. Çox yoğurmaq da lazım deyil. Sadəcə bir kütlə olsun. Ondan sonra... Tərtərdən salamlar var. Sonra haradan izləyirsiniz? Hövsan, yazın görək, Hövsan, Maştağa, Maştağa, Maşallah, eşq olsun, Maştağa, eşq olsun, Hövsana, eşq olsun, Lənkərana. Heç oxuma, küstüm, əllərinizə sağlıq, Parsabatdan salamlar. Parsabada, sən oxu mədəyəcəm. Əla. Eşq olsun, Kürdəmirə. Ağdaşdan. Eşq olsun, Ağdaşa. Nə bişirirsiniz? Biləsi var. Biləsi vara eşq olsun. Ağdam. Ağdama eşq olsun. Yeri gəlmişkən sobanı da yüksək Naftalan. Qoyacaqsınız. Naftalana eşq olsun. Bakı Türkan. Türkana eşq olsun. Şüvəlan. Türkan kəndi. Şüvəlana eşq olsun. Axstafa. Axstafa eşq olsun. Cəllabad, Kəzmabad kəndində. Eşq olsun. Baxın, belə bir Hökməli. Kütləmiz alındı. Daha sonra bunu da qoya bilərəm kənara. Bu da lazım olmayacaq. Bir xeyli yumalı qap çıxdı, olsun. Təki maraqlı şeylər hazırlayaq. Xəmiri çəkirsən. Türkiyədən, Trabzondan salamlar. Çəkirəm, bak, çəkirəm. Çox yoğurmadım. Xəmir belə, biraz belə qalmalıdır, yəni. Çox yoğurmaq olmaz. Daha sonra... Kəsməyə başlayırsan. Bunu qədəri ilə kəsin, yoxsa xırda iri böyük fərq eləmir? Hə, əslində indi göstərəcəm. Onları da ki, yerə qoymaq istəyirəm. Belə bir şeylər, gəlir bundan başlayaq. Görsən içi necə oldu. Daha sonra iki yeri bölüb, əlimizdə biraz yumruluq. Sonra bunu belə uz
uzun forma verip, xəmir görsən necə olub içərisi, elə bir ki, qat-qat xəmir kimi olub. Sonra bunu, nə deyirlər ona, oxlovla da eləyə bilərsiniz. Amma oxlovsuz da eləyə bilərsiniz. Bu aradan söyleyeyim ki, bizim final yağları, bizim buraxılışımızın sponsorudur. Filanın duru yağları, qatı yağları, bol südlü yağları, hər zaman istifadə elədiyimiz yağları. Zərf, mənə kağız verə bilərsən, oradan zəhmət olmasa. Mənə fərəyim, hə bunu verin. Hə, nə olur, get, özü çəkə-çəkə getdim. Nəhayət ki, mən də görəcəksiniz. Axşamınız xeyir olsun. Necəsiniz dostlar, nə var, nə yox? İyi ki varsınız. İyi ki varsın varım, İyi ki varsın varım, İyi ki varsınız. Paltar sizi narahat etmir. Yok, çarşamba xətrinə giymişəm, yanar hazır. Final bizdə var, əla. Heç narahat eləmək. Aha. Belə bir. Forma veririk, sonra buralarını da, sen bana kağız kesersen mi? İstesez, biraz böyle açırsınız, gördüğünüz gibi. Peki, belirliyim, seni çeksin. Olar. Koy, ben de okuyayım da yazdıklarınızı. İnşallah yapırsınız. Kabın içine. Kabın içine de koymuşam orada. Şanınız xeyir. Siz de yaxşı ki varsınız. Çok sağ olun. Maşallah. 3000'e yaxın insan izleyir akşam akşam. Gece saat 1'e işleyir. Evde olan məhsullardan hazırlanan rahat bir şirniyyatdır. Oklovla da eləyə bilərsiniz, ama heç oklovu batırmağa dəyməz. Hazır variantını da göstereceğim size, paylaşacağım onu da. En əsası akşam akşam dedim bir bayramınızı təbrik edeyim. Hazırlıqlı milli geyimdə. Ay, sağ ol. Mən fırlananda götürdün, çevirdim. Xəmiri də çox açmayın ki, çünki onun forması əslində niyə yağlayırsan ki? Bu yapışsın da kağızdan. Barmağınızla ikisini birləşdirdiniz, görünür yəqin ki. İstəyirsiniz bu tərəfdən eləyin ki, görəsiz. Çox sıxmağa da ehtiyac yoxdur. Topuş, mopuş belə bir şey əmələ gəlməlidir. Gördüyünüz kimi bu cür. Daha sonra onu da ortadan kəsirsiniz. Topuşlarım əmələ gəldi. Gördüyünüz kimi bu cür formada. İstəsəniz hətta bunları biraz aça da bilərsiniz. Gül formasında aşağı hissələrini. İstəsəniz əgər. Xəmir özü belə Gətə bura qoyaq da bir-bir. Kövrək xəmirdir deyə. Ona görə. Bir qoy tam bitirim, sonra qoyarsan, deyim. Hələ mən çəksin, sən işin yox. Niyə kəsdin ki, qurğunu? Elə istəyirəm, tonu verin, ona görə. Nazik olmasın. Gördüyünüz kimi. Zərdabdan salam deyin. Bizdən də salamlar Zərdaba ateşli. İnşallah. Bu xəmirə bak, gör necə xəmirdir. Amma çalışın, çox qarışdırmayın. Xəmirin formu, içi forması görsünüz. Heç nə eləməmişəm, amma xəmirin içi qat-qat kimidir. Maraqlıdır, hə? Qəribə xəmiri var bunun. Sonra bir dənə belə-belə eləyirsiniz ki, qaraqlar şey olsun. Ondan sonra istəmirəm, nazik qalsın qaraq. İkisini birləşdirirəm. Sonra bükəndə də çalışın, çox bərk bükməyəsiniz. Elə yüngülcə belə. Yüngülcə birləşdirib aparım. Gördüyünüz kimi belə bir forma alınır. Hoppa. Bıçaqla da kəsə bilərsiniz. Mənim əlimin altında buydu deyə avtomatik bununla elədim. Baxın. Neyi bu? Aa, mən onları şəkərdə axı şey eləyəcəm, hələ batıracaq. Üstünə belə şey eləyərsən də? Batırmaq istəyirəm axı bütün. Üstünə belə tökdə? Yaxşı. Baxın.
da hazır. Buyurun. Birini bura qoyaq. Birini de bura qoyaq. Maraqlı, dadlı, evdə olan məhsullardan. Ümumiyyətlə, zaur da məndə. Hər dəfə birimiz hazırlayırıq da. Bir dəfə zaurun növbəsidir, bir dəfə mənim. Hazırlayırıq bu şirniyyatları. Salamlayırlar bizim. Amma evdə olan məhsullardan hazırlayırıq da. Çalışırıq ki, elə şirniyyatlar olsun ki. Qeyri-adi içinə qatılan... Masaldan salamlar. Şəkər tozu. Salamlar. Şəkər tozu. Bilmirəm. Bunu biraz iri eləyəcəm. Şəkər olsun. Görəm. Yox, bu xəmirdən eləyəcəm. Onu dolduraq, heç olmasa. Onu qoyun ki... Kalkanı gerek deyir, yağlamazız. Kalkan yağlamamışam. Bunun altına yapıştırmışam ki yapışsın. Üstten yağlı değil. Aslında yağlı kağız. Altı yağlı. Ya, niye el eledin ki yağlı? Yapışsın da kağız ona göre. Bir balaca tövdüm ki kağız yapışsın. Şamakıya salam demediniz. Sizden de şamakıya. Sonra yazın. Hardan izleyirsiniz? Bak yazın hamısını bir okuyacak. Sonra deyirsiniz oxumursunuz. Siz yazın biz okuyacak hamısını. Qubadlara salamlar. Gəncədən salamlar. Ordubaddan salamlar. Maşallah. Ay Allah, ben ne geçek görsənirsiniz Günay. Çok sağ olun. Sizin için hazırlaşmışam belə. Dedim ki, milli geyimdə olun. Geçenge olsun, geçek görsən. Çərşənbə akşamına düşür. Artık çərşənbə akşamıdır. Çərşənbə akşamınız mübarək olsun. İnşallah düşərli olsun. Türkiye'ye gəlin. Lökbatandan salamlar, Parsabaddan salamlar, Nefçaladan salam göndərirlər hal-hazırda. Bizdən də Türkiye'ye, Lökbatana, Zaqatala'dan salamlar, İran'dan salamlar. Aleyküm selam herkese. Xəmiri özümlə çox oynatmıram. Çünki onun içini vuruluşu elədi. Məni çək, zavidim. Çəkirəm, bunları qoyunduram. Və onu qeyd edeyim ki, bugünkü nal mətbəx yağlarından deyil, duru yağlarından istifadə elədim. Əsas odur ki, finaldan. Moskvadan salamlar var. Bizdən də salamlar. İrandan, Beyləqandan, Dünya Mallar kəndindən salamlar. Bizdən də salamlar. Günaylar həmişə gözəldir. Salam ay qardaş. Axşamınız xeyir, Lənkərandan salam. Allah sizi qorusun. Çox sağ olun. Hacı Qabuldan salamlar var. Aynuş deyir, Hacı Qabuldan salamı. Bizdən də Hacı Qabula salamlar. Admi İsmayılov Naxçıvandan salam söylüyor. Sizi o qədər çox istəyirəm ki, Həsrət Fərid Cəllabaddan salam deyir. Bizdən də Cəllabada salamlar. Həsrətlə Fəridə. Basiyu Ucardan salam söylüyor. Bahtırıcı. Bir narahat olmursunuz bu geyimdə? Yox, yox. Süsü hazırlaşmışam. Mən narahat. Mən süsü hazırlaşmışam bugün ki. Çərşənbə axşamıdır artıq. Zərdabdan çoxlu salamlar. Və videonu yerləşdirəndə də hər hənizdən bir Şəhriyar da məndən salam söylüyor. Bak, Şəhriyar Musayev. Bizdən də salamlar Şəhriyar bəyə. Çox sağ olun. Şəkərə Çaylı kəndindən salamlar. Bunu şəkərlədin artıq. Məncə elə bunlar yerləşdi. Bunları qoyaq. Qoy deyəm, birini də düzəldim. Qoyum, ora tam yerləşdi. Gözlə. Ver mənə şəkərdən tökərim də üstünə. Yox, yeyəcəm. Sən onu elə, ver mənə şəkəri. Bir dənə bunu qoy. Gör nə qəşəng görsənir. Belə bir dənəsini də qoysam, bəs eləyəcək. Qoy, bunu da eləyim, dayan. Şəkəri ver mənə. Yox, yox, buranı çəksən. Baxın, belə. Zinci belə yumruluyorum. Sonra yayıram. Sonra isə belə. Belə, belə, belə. Elə bundan bir dənəsini də eləmək olar. Qoy, elə bir dənə eləyim, oraki dən çıxacaq. Sonra Şamaxıdan Rusiyanın Nijnivartovsk şəhərindən çoxlu-çoxlu salamlar gözəl insanlara. Sizdən də salamlar. Buyurun. Çox asan, tez. Bax, gözünüzün qarşısında hətta unu belə ələməyə gözünüzün qarşısında elədim ki, nə qədər vaxt getdiyinə bir diqqət ayırasız. Bunu da qoy zəhmət olmasa. İndi ver mənə zəhmət olmasa telefonu. Alan kimi ailəm dəyir bir-birinə.
Əcəmidən salamlar. Yaxın olardım, sizə şirniyyatla çayınızdan nuş edərdim. Arzu xanım, gəlin, qonağımız olun. O sonra əriyəcək, o şəkərlər yanacaq, o birisilər. Amma qəşəng görsənir, baxın. Səs getdi yazdınız, qayıtdı səs. Lökbatandan salamlar. Bəli, bəli, resepti mütləq deyəcəm. Arxayın olun. Tam arxayın olun. Resepti yazarsan, indi gedir sobaya bulan. Günay xanım, gözlər, qoy elə özüm belə, mən çək. İstirsən, dəyiş, şey. Baxın, çox asan, tez, rahat, ev şəraitində hazır olan şirniyyatlar. Neçə dəqiqə bişəcək? Və artıq mağazadan şirniyyat almağa ehtiyac yoxdur. Çünki ən azı bilirsiniz ki, içində nə qatırsınız. Mən nələr qatdığımı videonun altından qeyd eləyəcəm. Ən əsası duru final yağlarından bugün istifadə elədim, əzizlərim. Və çox tez hazır olunan gözəl şirniyyatlar. Görürsünüz, çox çıxır. Hələ mən iri-iri elədim ki, biraz tez olsun. Amma görürsünüz, burada xərbiz var. Pişmiş halını da biz sizə storiyada paylaşacağıq. Və sobanı da yazacağım, necə eləyəcəksiniz, rahat. Maksimum 10-15 dəqiqə, hələ mən bu qədər danışdım, danışmağa güc verdim, nəinki iş görməyə. Amma sobada neçə dəqiqə bişəcək? 30 dəqiqə, 25-30 dəqiqə. 25-30 dəqiqə, neçə dəqiqədə qoyursam? 180 dərəcəyə qoyuram. 180 dərəcəyə? İstədiyiniz formanı verə bilərsiniz. 180 dərəcəyə 30 dəqiqə. Xəmirin xüsusi özünün forması var, içinin forması var. Hazır olunandan sonra onu storiyada çəkəcəm. Hansı ki o aralayanda belə, dəqiqəni mənə denənindir, zor. 24. Deməli, biz götürəcəyik 54-də. 54-də sizlə paylaşacaq. Storiyada paylaşacağım. Bir daha təbrik eləyirik sizi. Çərşənbəniz mübarək olsun. Düşərli olsun. Soyducumuzun rəngindəyim ki. Hər biriniz üçün düşərli olsun inşallah. Arzuluyuruq ki, hər kəsin canı sağ olsun ən əsası. Xüsusən son hadisələr göstərdi ki, insana can sağlığından önəmli başqa bir şey yoxdur. Sevdikləriniz yanınızda olsun, doğmalarınız yanınızda olsun. Bilmirəm, sevgililər qovuşsun, subay qızlarımız üçün komçalar gəlsin bu Novruz bayramında. Bəlkə elə bax, sabahki gün kimi sənin şan günüdür, xoş günüdür. Hər kəsi təbrik eləyirik, düşərli olsun hər biriniz üçün. Torpaq çərşənbəmiz mübarək olsun. Torpaq deyil, sən ara getdin? Torpaqda. Torpaq ən axırda uyanır. Yox. Otdur. Ot çərşənbəmiz mübarək olsun, yaxşı.